Ötən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri ordumuzun mövqeylərini yenidən atəşə tutub. Onlar Basarkeçə rayonunun Aşağı Şorca, Görüs rayonunun Xəzinəvar və Burun yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcərin Yellicə, Laçının Hacılar yaşayış məntəqələri və Qaragöz istiqamətlərində mövqeylərindən müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəş açıblar. Həmçinin Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeyləri də müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbiri verilib. Bugün isə Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Şuşa və Ağdam rayonları istiqamətlərində yerləşən mövqeyləri müxtəlif çaplı atıcı silahlardan yenidən atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.